sürülən ittihamlara səlahiyyətli şəxs kimi cavab verirsiniz? Yox, mən qələt eləyirəm, mən cəmin ki, səlahiyyətli şəxs. Siz ümumiyyətli xəstəxanada işləyirsiniz. Mən işləmirəm, mən vətəndaşım. Amma burada iddiadır sizə qarşı. Mən deyirəm ki, iddiadır ki... Ulu Öndər Heydər Əliyevin səhiyyəmiz haqqında söylədiyi, səhiyyə bizim üçün əziz qiymətli bir sahədir və onun inkişafı üçün lazımi tədbirlər görüləcəkdir. Fikri bugün bəzi qurumlar tərəfindən icra olunmur. Saatlı rayon sakinləri rayon mərkəzi xəstəxanasından şikayət edirlər. Onlar xəstələrə heç bir dərman verilmədiyini və səhv diaqnoz qoyulduğunu deyirlər. Məvacib ödənilməyəndə isə xəstəyə baxılmır. Vətəndaşlara verilən bütün təqaüdlər isə kəsilib və təqaüdlərinin verilmədiyinə görə komissiya sədrinin istifasını tələb edirlər. Xəstələrdən haqlı-haqsız pul tələb edilir. Qurumlarda şikayətlərinə cavab gəlmədiyinə görə saatlı sakinləri narazılıqlarını bildirir. Xəstələr üçün ayrılan dərmanlar və qidalar isə onlara verilmir. Xəstəxananın 3 ilin yoxlasınlar, 4 ilin kimi saxta sənədən keçindirlər. Kimlər qanamızın zülüm çəkir. Adamdır. Səhdə həkim, baş həkim olmalı. İndi qaçıb gizlənir. Bax, görüb gündür, gəlib qaçıb gizlənir. Gəlsin də bura. Deyirəm, baş şəhərindəki həkim haranı qutarır, sən haranı qutarmısan? Deyir ki, mənlidir, mən oranı qutarmamışam. Dedim, yaz, altından da göndərsin, yaz yenə ki, mən qanam. Mən Sağaldan birəm. Ki, ay ki, Quran əkki bu ən azı 20 gün bundan qabaq olub. Ölürəm tay. Deşik-deşikəm, canım çıxır. Şimdən haçalasam dava dərmansı qalacam. Bu prezident eləyir də. Bu rəhmətli Heydər Əliyev, eşdirsən, yaltarlıq eləyən Lospani ölüsünə, dirisinə nəhlədir. Yeni Azərbaycan qurdu getdi. Oğul da davam elətdirir. Şimdə gedəcək bir kamaz dərman göstərim. Bak, bu deyək açdır aptekisə, bir kamaz dərman göstərəcəm. Verməyirlər. Uşağım xəstədir. Bu banlisada bir dənə dərman yoxdur. Mən də bura dəfələrlə gəlirəm, görürəm ki, millətin hamısı şeydən keçir. Mən lazımdır ki, aparatla keçməlidir də bu əlillik, bu xəstəliyi yoxlanılmalıdır. Hamısı kağız üzərə əlillik keçirdir. Kağızla, apar o həkim yazsın, bu həkim yazsın. Axı, bu orqanizmlər cəhamatda yoxlanır. Yəni, hər dəfə pul istəyirlərmi, helal sizdə həkimlər? Yox, indi bilmirəm, orada alış-veriş kimlər eləyir, mən dəyək görmürəm. Amma görürəm, girəndən sonra, nə bilim, bankamatın arasında elə bir kağızlarla girirlər. Ta, nə bilim, mən də gəlirəm dərman istəmək, uşağım xəstədir. Evdə mənim ifriz valideynim var. Bu boydə balinisada dərman yoxdur. Dərman gəlib deyirsən, deyir, yoxdur. Çıxmalıdır adəmi, xaltırı ki, dərmanları yemişəm, yoxumdur, verə bilmirəm, bizə biləkdə. Desin ki, duayandan sonra sizə baxaram. Həsəmələ desin ki, bu... Sən təsarifatı, İnam Kərimovla mən görüşdüm iki dəfə. İnam Kərimov canablar nə desə yaxşıdır. A, dirinə yaxşı sənin panomun var, ha? Mənim panomunda gözü qalıb, ey. Sən təsarifat naziri, gəlmirsən bura, vətəndaşların hal-halvanı soruşmağa, maraqlanmağa nə məzinə? Yenə sən nə yaxşı panomun var, ha? İnkişaf nazirin yanında. Ya, kənd təsarifat naziri olasan, ha, İnam Kərimov. Mən təsarifat barəsində sənə deyirəm, qorun barəsində mənə söz deyə bilmirsən. Dersen ki ne yakışı panama var, olsa panama yalı veren de ölsen, he? Baktın, he? Ha, ben, bak, bu kız yetme bak oğlum, bu kişi yetme bak oğlum. Yani bu şahs, bu hastanede yatmıyor. Yatmıyor. Ama bu da yeni, bıraksa da olur. Bu da yatmıyor. Bırak Pradok yazdılar, derman yazdılar oğlum. Hamş gelir de. İddia erzesi yazdırmışam vekile, inzimatı mehkemeye. Mənə deyir ki, get xəstəxanada al, forma işte 800'ün tarixin dəyişmirsinlər, burada dəyişmir. Deyir, mən buranmaram. Pulumu ver, deyir, pul getir, deyir. Get, mənə pul getir. Heyvanı sat, nə bilim, özü sat, mənə pul getir. Mən bu bölüm sənədə, sistemə. Burada deyirlər ki, dərman yox da. Burada məlumat, ora çatmamış, oradan dərman gəlirmi? Yox, düzdürmü? Burada məlumat çatanda nazirliyə ki, mənim xəstəm 2000 xəstəm var, 5000 xəstəm var, onun əsasında dərman gəlir. Amma bu dərman gəlirsə, niyə sən vətəndaş, bu vətəndaş gələndə bir dərman yoxdur? Əgər onun oğurluğu olmasa, qara gedir bu dərmanlar, kimə gedir bu dərmanlar? Adam gələr, bunlara cavab verər, qaçıb gizlənim, nəmi, harada gizlənim? Bunu baş mühasib bilir, qara getdiyini Rafael bilir.
Rafael sen kimsen baş buğaltır beni gene dilem öldürmek istedin. Sen buranın yiğitsin de bilirsen. Gelsin lan tamam. 50-100 milyonu garip seni kaçar mı? Kalka bu. Eliler cevap versinler. Niye kaçıp gizlen eliler? Meyseşim, meyve hoş. Ölümcül xəstəyəm, 7 xəstəli daşıyıram cəmdən. 18 ildir əlləm, 2-ci qrup iş qabiliyyətini itirmiş əlləm. Mən pensiyadan zatdan kəsməyiblər, həm də hünərləri çatır kəsdinlər. 19 ildir mən iş verməyirlər, 18 ildir iş verməyirlər ki, əmək qabiliyyətini itirmiş əlləm. Bir həftədir buradan çıxdığım, and olsun Qurana, 36 gün bir yatdım, 13 gün bir. 49 gün yatdım, 49 günlüyə gəlib mən bu boyda dərman verildisə. Deməli, xəstəxananın bütün dərmanları Asib Əsənovun şöbəsində satılır. Xəstələrə heç nə verilmir və 2020-ci ilin dekabrında 2021-ci ilin martına qədər onun 10 qəpili nabakayın olmayıb. 500 nəfərə yoxun, üzr istəyirəm, asma verəm xəstəsi bütün xəstələrdən olanı saxta diagnozdan döşəyir gün 30 manata. Nəyə görə müddətən yoxdur? Mən Maliyyə Nazirindən, Baş Prokurorluqdan bildirirəm ki, onun 2010-cu ildən bugünkü günə qədər Asib Əsənovun maliyyə təsərrüfat fəaliyyəti yoxlansın. Dəfələrlə də şikayət eləmişəm. Maliyyə Nazirinə, Baş Prokurorla Kamran Əliyevə. Onun haqqında xahiş edirəm ciddi tədbir görürsün. Asib Əsənov. Terapiya şöbəsi. Şey deyirəm ki, Azərbaycan Respublikası 1992-ci ildə veteranlar cəmiyyəti yaradılıb. Hələ indiyənə kimi nə veteranlar cəmiyyətindən bir mat almışıq, nə? İki oğlum var, evim yoxdur ki, mən uşağımı evləndirəm. 27 yaşı var, həsən evləndirəcəm mən onu. Mən həsən nəvə götürəcəm, bu nədir? Oranı şəhidlərdir, qəhvələ bu xaltır. Ay qardaş, 20 ilə yaxındır, buranı bu xaltırırdı. Rəfail Qulev buranı 20 ilə yaxındır, bu xaltırırdı. Gizdin sənədin bir ilə yaxındır. Onda oğlan, pıl, var, dövə, heç heç, bana bir dostumdur, bana xəbər alın. Qardaş, alın olsun Allahın, nəvələrimiz sənətdən qaldı orada. Geçlərin nəvələrin nəticələrin. Rəfail apar, qoydu otağına. Mən həllin etdirəcəm. Mənə getdim ona, gör Rəfail, sən nə ol, badəm bir sənət götürəm. Mənə dətə o qoğulsa otağından, mən bir də xəstəyəm. Bir də xəstəyəm, oğlum, qızım, mən bu xəstəyəm. Adım deyək. Mən sənətlərim qalıb Adəm Rəfailin otağında olur. Babam nəvələrin topa. Ha il yarım, gel ben aşağı kalayım, gel hekler gel. Hakkını al. Adam ne var? Ne var? Çok şeyli. Der dermanını satın, hamısını satın. Sen terkin bir kosin. Kim bu şahs kimdi sizden daha aşağı? Ha, avolar terbiyeli kardeşim. Ha, diğer her yerin bir dellalı vardı. Aha. Bunlar ne zamandı ne? Her yerin bir dellalı var. Bir tane sakta. Bu ne? Adamın ne 5-6 tane dellalı var. Hazır ki buna düşür, bunu kesir. 6 bini verir, ona düşür. Özünden soracak şöyle. Hazır diyecek, yok yalan deyir de. Ne der yalan deyir? Burada kardeş, korupsiya, burada pul rol oynuyor. İndi deməyiz deyəcək o, bunlar düz danışmır. Bu adam göndərir bunları. Bu talih əlində sənə Adəmin yanına qaydanda. Məlim, siz bu xəstəxanada işləyirsiniz, faaliyyət göstərdiniz. Və niyə görə xəstəxana həkimlərinə qarşı sürülən ittihamlara cavab verirsiniz? Və özünüzü bir səlahiyyətli şəxs kimi aparırsınız. Mən sağlıqlı vətəndaşıyam. Mən hamı sağlıqlı vətəndaşıyam. Mən də bu rayon vətəndaşıyam. Siz bilirəm, başa düşürəm. Mən sualımı konkret cavablandırım. Həkim burada çəkilən həkimlərə və bir çox səlahiyyətli şəxslərə qarşı sürülən ittihamlara səlahiyyətli şəxs kimi cavab verirsiniz. Yox, mən qələt edirəm. Mən kiməm ki, səlahiyyətli şəxs. Siz bu şəxsin xəstəxanada işləyirsiniz. Mən işləmirəm, mən vətəndaşam. Amma burada iddiadır sizə qarşı bir daha bildirilir. Mən deyirəm ki, bildirilir ki, sizin sənədlər gətirdiyiniz şəxslərin bir qisminin ödənişini alırsınız və onları sağ düzəldirsiniz. Vətəndaşlar iddia edir. Mən düzəldə bilsəm, öz nəvələrimi düzəldərəm. Mən öz nəvələrim. Axı mən sizə bildirdim iddiadır. Mən iddia zadım yoxdur mənim. Məndə iddia edirəm, hər şey edirəm. Mən burası sadəcə, mən deyirəm ki, haqla danışıyorum. Haqla danışıyorum, şəxsən, haqla mən danışıyorum, amma sən reaksiya verir, sən başqa çoğunları təbirləməyə reaksiya verirsən. Mən 2 gün bundan qabaq Adəm həkimin qəbulunda olan sənətlərimi verəndə, görünə şahidlərim də var. Dedim ki, bu xəstəyim şəhə, baxdı, öyələdi, sənət verdi, dedi, talih həkimə. Talih həkimə verdim, talih həkim dedi ki, Adəm Bakının pulunu verib, ölkənin Bakının pulunu verib, verməyib. Biz bununla bağlı, elə arxasızdan gələndə, talihdən soruşanda Adəm bizi görüb, o hiss eləmədi. Dedi ki, imtina verərik, gedər də. Bunlar pul verəndə ölər, bunlar haqq tələb eləyənlərdir. Adəm
devletin baş həkimdir də. Adam komissiyanın sədridir, komissiyanın sədri. Xəstəxanasının mərkəzi xəstəxanası. Reabilitasiya nə deyirlər? Onun şeyi. Komissiyanın sədridir. Baş həkimin müavini. Səidə həkimin müavini deyirəm. Mən Həsrətov Müəddin Qəzəl. Narazılığım ondan ibarətdir ki, ay Rafael, ay Adəm, sən kimsə ki məni öldürtdürürsən. Sən nəyə görə məni öldürtdürürsən? Böyük gündə vətəndaşları elə bir öldürürsən də nə? Sən üstəli deyirsən ki, ay Rafael, bunu öldürmək lazım deyə. Sən mənə nə qəsdi qarazlığın var, nə düşmənçılığın var. Sən kimsən, nədirsən, balinsanı sən tikmisən, sən yaranmışsan. Sahil babayağın. Mən sizə dəfələrlə demişəm, sizinlə oturmuşam, sizə də demişəm. 2019-cu ilə Sabirabadda oturmuşam səylə üzbəyüz. Sən dedin ki, bu çakkalı bura kim təyin edib? O çakkaldı. Mən sizə nə dedim, Sahil Babayan? Dedim ki, Sahil Babayan, siz elə bir babayansınız ki, onu siz getirib qoymuşsunuz bura. Böyük gündə qanuni hüquqlarım bərfa olunmur. Niyə? Cebimdə pulum yoxdur, pulum. Pulum olsa, qanuni hüquqlar bərfa edə bilərəm. Amma hüquq pulun üstündə oturur. Prezidentimiz yaxşıdır. Daxildə, başçı tərəfindən, səhiyyə tərəfindən, xalqına, millətinə mütəmadi olarkən yardım göstərin. Mən o yardımı görmürəm axı. Nə yardım istəyirsiniz? Yardım, ondan ibarətdir ki, bu vətəndaşların bütün pensiyaları kəsilir. Kəsilir. Balincada verilən dəri dərman yox. Apteklərində satılır. Sahil babaya, məbləq sənə gəlir, sənə. Deplomatına gəlib aparırsan, deplomatına. Hani? Hani? Deplomatına pullar gəlib aparırsan. Görün burada yataq xəstəyə bu boyda çörək var, verməyə.